Ənlərin marağına səbəb olub. Sabirabad rayon sakini 19 yaşlı Nərgiz Əskərovanın 2 gün əvvəl dünyaya gətirdiyi qız uşağı dişlə doğulub. Çəkisi 2 kilogram 500 gram olan körpənin ana bətnində diş çıxarmasının onun sağlamlığı üçün heç bir təhlükə törətmədiyi bildirilir. Bu, xəstəxanada qeydə alınan birinci hadisə deyil. Bir neçə il bundan əvvəl də 2 yeni doğulan uşağın dişi olub. Bəli, bir-iki dəfə rast gəlinib, yəni bu olur yeni doğulmuşlarda və o uşağın həyatına, yaşama qabiliyyətinə heç bir mənfi təsir göstərmir. O, stomatoloq tərəfindən çıxarılır yaşam müddətində və yerinə süd dişi vaxtında çıxır, 6-8 ay, 1 yaşa qədər müddətdə çıxır. Yəni o, indi hal-hazırda uşağın yaşaması üçün heç bir problem yoxdur. Bugün Beynəlxalq Ailə Günüdür. ARB xəbər yolunu Gəncədə yerləşən SOS Uşaq kəndindən salıb. 71 uşağın yaşadığı 12 ailədən ibarət SOS Uşaq kəndi. Onlar yalnız bioloji valideynlərdən məhrum.